Belə ki, Şəmkir rayonunda qanun sayan yoxdur. Mən xahiş edirəm ki, mənim bu problemimi bütün lazımı dövlət orqanlarına və dövlət başçısına çatdırasınız. Kanalımıza müraciət edən Şəmkir rayon Çınarlı qəsəbə sakini Zaur Rəcəbli bildirir ki, 1989-cu ildə onlara verilmiş torpaq sahəsini Şəmkir rayon Çınarlı qəsəbəsi Natiq Süleymanov adına olan tam orta məktəbin direktoru İradə Əliyeva, bələdiyyə sədri Arzu Qafarova ilə qohumluq əlaqələrindən istifadə edərək, saxta sənəd düzəltdirərək sənədləşdirmək istəyir. Şikayətçi deyir ki, bununla bağlı aidiyyatı qurumlara müraciət edib, lakin heç bir tədbir görülməyib. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısına müraciət edərək kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Belə ki, Şəmkir rayonunda qanun sayan yoxdur. Mən xahiş edirəm ki, mənim bu problemimi bütün lazımı dövlət orqanlarına və dövlət başçısına çatdırasınız. 1989-cu ildə Həzəslanov Safqozu tərəfindən bizə verilmiş torpağı hazırda Şəmkir rayonu Çınarlı qəsəbə Natiq Süleymanov adına tam orta məktəbin direktoru Əliyeva İradə Nəriman qızı Çınarlı bələdiyyəsi Qafarov Arzu ilə qohumluq əlaqələrindən istifadə edərək vəzifə səlahiyyətlərini aşaraq qeyri-qanuni yolla saxta sənədlərlə sənədləşdirmək istəyirlər. Lakin arxiv arayışı əsasən Əliyeva İradə Nəriman qızının bir arxiv arayışı var. Bir arxiv arayışı ilə 3 torpaq satıb, mənim torpağımı isə saxta yollarla sənədləşdirir. 4-cü torpaqdır ki, bu yolla sənədləşdirib satmaq istəyir. Xahiş edirəm, mən bu problemi işıqlandırasınız. Dəfələrlə mən lazım olan dövlət orqanlarına məktublar yazsam da gördüyünüz bu məktublar hamısı lazım olan dövlət orqanlarına göndərilmişdir. Lakin heç bir dövlət orqanından bizim yazdığımız məktublara nə cavab, nə də ki yerində yoxlanış aparmaq üçün nümayəndə göndərilmişdir. Mən sizdən xahiş edirəm ki, mənim problemimi dövlət başçısına və lazım olan dövlət orqanlarına çatdırasınız.